İtaliyada maraqlı bir hadisə baş verib. Yəni əslində maraqlı deməz, mən də bədbaxt hadisədir bu. Bir avtomobil çox retro olan Jaguar avtomobillə toqquşub, yəqin oxudunuz və xanım sürücü olub özdə. Xanıma sual verdilər ki, biz düz yoldu gedirik də. Yəni başqa maşın da yoxdur, ötən də yox falan. Bir yolda gedə-gedə yoga dərslərini dinləyirdim. Ona görə oldu belə. Bir anlıq fikrə daldım. Necəs? Yaxşı, təşəkkür edirəm. Sabahınız xeyir. Ümumiyyətlə yolda olanda yoga dərsini dinləmək lazımdır yoxsa? Məncə yox. Nəfəs texnikaları eləmək olar. Çünki çox bədənə yönəldirir texnika. Ətrafı eşitmirsən, görmürsən, hiss eləmirsən. Məsləhət görməzdim. Yəni bu indi hal-hazırda əgər Heydər Əliyev prospektinin belədikdə əsas yox, ikinci dərəcəli yoldasısa dərindən nəfəs ala bilərsiniz. Yəni, bu kömək edir. Deyəcəm, güclü nəfəs, sadə və güclü nəfəs texnikası ilə bölüşəcəm, hansını ki istifadə etdikdə stresdən, biraz əsəbdən azad olmaq olar. Yəni kömək eləyir bu? Bəli. Megapolisdə yaşayan... Hamıya kömək eləyir. Nəfəs, nəfəsin idarə etməsi, enerjinin idarə etməsi ilə eynidir. Yəni nəfəsi idarə edə bilirsinizsə, həyatınızda hər şeyi idarə edə bilərsiniz. Baxın, indi real bir şey, yəni bir təcrübə edəyim. Dediyim bu real deyil. Yox, yox, məndə yox, o məndə yox. Yəni, reallaşdıraq, deyirsiniz, düzgün nəfəs filan. Bayaq biraz əsəbləşmişəm sözdən çıxıb. İndi o gərginliyi aradan qaldırmaq üçün hansı üsuldan istifadə edərək? Mismarlar gətirmişəm. Onlardan istifadə edirəm. Mismardan başlayaq. Mismara batmalardan. Əyləclə qaz pedalının 2 dənə mismar lövhəsi qoyursunuz ki rahat olsun. Göstərəcəm. Amma əslində nəfəs, düzgün nəfəs. Yəni düzgün nəfəs nəyi nəzərdə tuturam? Burunla yemək yeyən insan görmüsünüz? Burunla? Hə. Yox. Burunla yemək yiyin. Görməmişsiniz, düzdür, amma ağızla nəfəs eləyən insan görmüşsünüz yəqin ki. Bu ya düzgün deyil. Ağızla insan ekstremal vəziyyətlərdə xüsusi bir şeylər üçün nəfəs edir. Amma normalda burunla. Çünki burun sinir sistemi ilə əlaqəlidir. Yəni burunla nəfəs etdikdə sinir sistemi, yəni bizim biokompüter bilir ki biz nə inirik. Qaçırıq, istirahat eləyirik, uzanmışıq, kinoya baxırıq. Bu normalı burunla havanı alıb ağızla buraxmaq yox, deyil. Yox, yox. Burunla alırsınız, burunla buraxırsınız. Bizim sinir sistemdə simpatik, parasimpatik hissələri var. Vegetativ sinir sisteminə aiddir. Simpatika insanda bütün insanın bədənində bütün prosesləri oyadır. Parasimpatika isə əslində yavaşladır. Məsəl üçün, müşahidə etsəz, günün hardası 5, saat 5-ə kimi daha çox sağ burununuzla nəfəs edirsiniz. 5-dən sonra artıq sol tərəf qoşulur. Çünki insan axşama yaxın yuxuya normal hazırlaşa bilsin. Çox insanlar yata bilmir, çünki o proses keçmir. Tərsinə gedir. Ya tərsinə gedir, ola bilər, amma keçmir. İnsan daim zeyni aktiv qalır. Ona görə bədən yorulur, amma beyin daha çox məlumat istəyir. Biraz da orada baxın, burada baxın. Bir gün saat 4-dür, artıq əsəb, kortizol dolu. Kortizol olmayanda melatonin yaranmır bədəndə. Melatonin olmayanda da nə serotonin var, nə dopamin var, nə endorfin var. Yəni melatoninin üzərində o xoşbəxtlik hormonları yaranır. Ona görə insan yatıb yuxusunu almayanda qarqabağlı, əsəbi olur. Onu gedirlər, minimum 8 saat yatmalısın. Yox, yoxsa... O insandan asılıdır. Baxır, nə ilə məşğuldur. Məsəl üçün, məndə elə olur ki, mən 5-6 saat yatsam, kifayət eləyir. Bəli. Maraqlı məsələdir. Ümumiyyətlə, Qafar müəllim, belə deyə bilərik. 100%. Qafar müəllim, yoganın, yəni, hardan gəldi çıxdı bizə bu? Siz hardan öyrəndiniz? Deyilənə görə İnciyadan gəlib çıxıb bizə. Mən Azərbaycanda öyrənmişəm, İnciyada olmamışam, Balida olmamışam, biraz stereotipləri belə. Heç yerdə ana vətənimdə yoganı öyrənmişəm və bu mümkündür, bu normaldır, yəni bu bilikləri. Bəli, ora getdikdə o bir atmosferə düşürsən, amma biliklər eynidir, həm İnciyada, həm Azərbaycanda. Hətta bəzilər var ki, Bali ona görə gəlirlər ki, yoganı daha dərindən öyrənsinlər. Yəni, bu boş mənasız söhbətdə. Çünki onlar səhv düşüncə ilə gedirlər. Yoga bir alətdir.
insanın bədənli, fiziki bədənli, zeyinli və ruhunu əlaqəsini bərpa edən bir alətdir. Yəni yoqanın terapevtik effekti ki, kimsə skaliozdan sağaldı, kimsə hansısa nevroloji xəstəliklərdən sağaldı. Bu onun rus dilində pobochni effekt deyirlər. Yəni yoqanın əsas məqsədi insana şəfa vermək deyil. Yəni, onun bədənini sağaltmaq deyil. Yəni o sadəcə bu bəli, beynimizə batır deyə, hə mən bunu yoqadan sağaldım. Amma əslində o deyil. Maraqlı məsələ. Bəli, o bir pobochni. Yəni insan nəyə gətirirəm ki, insanın deməli bədəni, zeyni və ruhu bir yönəmdə getdikdə insan xoşbəxt olur, sağlam olur, varlı olur və nəyi istəyir əldə edir. Və uğur qazanır. Bəli. Əsas məsələdir. Bəli. Bizdə hətta deyirlər ki, bir ara belə bir söhbət çıxmışdı. Aha. Daha çox mənim kimi şişman adamların içindəki yoq arıqladır. İnsan öz-özünü ağrırıqladır əslində. Hı-hı. Bəli, yoga buna kömək edə bilər. Əslində düzgün nəfəs onu gətirirdim ki, insanın bədənində də, məsəl üçün, bir problemləri var. 50%-dan çox xəstəlikləri, problemləri düzgün nəfəs aradan qaldırır. Yəni, burunla nəfəs. Çünki hamısı, baxın, avtomobildən yəqin ki, yaxşı başınız çıxırdı. İnsan bədənimiz, avtomobil bizim, belə deyə, bədənin prinsipli haradasa yığılıb. Hı-hı. Və düzgün nəfəs etdikdə sinir sistemi digər proseslərdir. Yəni, mədə bağırsaq prosesləri də sinir sistemi kontrol edir. Yəni, sinir normal olduqda bütün proseslər bədəndə normaldır və insanın bədəni sağlamdır. Hı-hı. Amma əslində, düz deyirə qafarmayın. Deməli, mənim yadıma gəlir ki, hətta bəzi insanlar çox bəyənsə də bir dənə dərindən nəfəs al, əsəbləşmə gedir. Düzələcək. Düzələcək. Hər bütün yerdə var ki, nəfəs, düzgün nəfəs. Yusuf, insan bax nəfəslə doğulur. Deyirlər ki, hətta yoga biliklərində deyirlər ki, insana il, ay, gün yox, neçəsə nəfəs verilir. Ona görə məsləhət görünür ki, dərindən nəfəs alıb buraxdıqda daha çox yaşayarsınız. Nəinki kim ki, qısa tez-tez yaş nəfəs edir. O qısa. Qafar, indi elə bir dövrdür ki, bu, xüsusən də sosial şəbəkələrdə biz yoga müəllimlərinin sayını çox görürük. Bu, indi yoganda ənənəvi bir pozası var. Lotusda əllə barmaqlar. Ay sağ ol. Aha. İndi yaxşını pisdən ayırmaq mövzusu, peşəkarı qeyri-peşəkardan ayırmaq mövzusu da önəmli detallardan. Bəli. Hansı yoga müəlliminə də belə baxırsan, Allah çörəyimizi bol eləsin, necə deyərlər, amma yanına gedənlər də çoxdur, kifayət qədər çoxdur. Amma biz yaxşını pisdən necə ayıra bilərik? Yox, yaxşı pis deməyək, peşəkar qeyri-peşəkardan. Qeyri peşəkar deməzdim, belə deyək, hər bir insan, mən özüm yeni yoga müəllimlər yaradıram, yəni insanlar gəlir mənə müraciət eləyir, bir öz kursum var, 60 saatdan ibarətdir, bəli, artıq 30 nəfərdən çox, yəni siz dediyiniz yoga müəllimlər arasında mənim tələbələrim 100% var. Yox. Elə demirəm. Hə, yox, bildim. Yox, onu gətirirəm. Sözümü ona gətirirəm ki, yoga yogada mən elə düşünürəm ki, təbəqələr var və belə yeni müəllim də olsa, həmin müəllimə ona onun enerjisinə, onun düşüncəsinə olaraq tələbələr gələcək. Ona görə qeyri-peşəkar peşəkar deməzdim, sadəcə insan özü də məşğul olduqca praktika daha dərinləşir. Onu da müəllim eləyir. Onu həm müəllim eləyir, həm tələbə özü. Əslində yoga da müəllim yox. Sən özün sən, bəli, bəli. Müəllim sadəcə belə deyirəm, mən zarafatlaşıram, deyirəm ki, yogada deyirəm ki, mən sadəcə burada boş-boş danışıram. Elədiyini siz eləyirsiniz. Hı-hı. Yəni yoganın 99% praktikadır, 1% teoriyadır. Da. Bəli, məsəl. Bəli. Yəni orada peşəkar müəllim olmaq üçün gedib praktikanız olsun. Ona görə hardansa başlamaq lazımdır. Hı-hı. Bəli, ola bilsin ki, səhv məlumat verirlər, amma bu bir yoldur. Hı-hı. Deməzdim ki, peşəkar qeyri peşəkar. Çünki mən birinci kursumu başladıqda mənə hamı gəldi ki, sən neynirsən, özünə konkurensiya yaradırsan. Elə bildim, niyə ki mənim mən müəllim kimi super tələbələr yaratsam, deməli mən super müəlliməm. Buyurun, buyurun. Mən bir dənə sual var. Yoqadan əvvəl siz nəyinlə məşğulsunuz? Yəni yoga müəllim olmaq. Super bir sualdır. Çünki mən IT-şnikam, kompüter mühəndisi. Nə danışırsınız? Bəli, bəli.
Bilirsiniz ki bu mənə yoqada nə qədər kömək eləyib. Bitcoin'in birdən belə düşməyi isə yoga müəllimi olmaq gətirdi. Onu meditasiyada görmüşdüm. Yoxsa qalxmadı. Əslində 16 ildən çox IT sferada çalışırdım. Bəli və eyni hamıda olaraq kimi gözlərdə zəiflik hiss etməyə başladım. Belimdə ağrılardan yogaya doğru gəldim. Bir dəfə yoga ilə məşğul oldum. Bir dostum vardı, o təvət elədi ki, yoga sertifikatı almışam, müəllim olacam. Gəl sənə bir də eksperiment aparım sənin üstündə. Dedim ona gəlim də. O da IT işini deyil. Yox, IT işini deyil. O indi IT işləyir. O bipi işləyir. Əvvəl, yəni belə deyir. Neft. Maraqlı məsələdir. Yəni IT ilə hansı sahə üzrə mütəxəssis olmusunuz? Mən həm kompüter mühəndisiyəm, sistem administratoru, telekommunikasiya şöbəsində işləmişəm. Yəni, nə arası? Bəli, bəli. Birdən birə bunu hamısı atmışsınız? Birdən birə yox. Bilirsiniz necə idi? Əvvəl dedim, bir dəfə məşğul oldum yogaya, vuruldum yoga. Yəni başa düşdüm ki, həyatımda böyük bir hissə çatmırdı, o da yoga idi. Bu böyük bir puzzle çatmırdı. O gündən elə gün olmayıb ki, yoga ilə məşğul olmayım və yavaş-yavaş nəyə başladım? Normal günümü işləyirdim, axşam qaçırdım tez yoga. Elə yoga, bir də dedilər ki, yoga müəllimlik kursu var. İstəmirsən, özü sənin havayı. Sən bizim dostumuzsan. Dedim, ona yaxşı havayıdırsa gedim. Üstə ondan sonra sertifikatımı aldım və axşamlar dərs açdım özümə. Səhər gün ortalar məsəl üçün IT kimi fəaliyyət göstərirdim, sonra gedirdim yoga müəllimi kimi. Elə IT-sini başladı yoga həyatımdan çıxarmağa. Bəs yaxşı, sir deyilsə, yəni açıq rəqəmlərə də ehtiyac yox, sadəcə maraqlı gəldi. IT, bizamız 1-2 IT mütəxəssisləri daha yaxşı qazanırlar. Bəs yoga? Bəli, 100%. O qazancı verir misiniz? 100% verir. Baxın, şəhərdə o qədər sinirlə, əsəblə problem olan insanlar var. Hamısı gəlir yanıma. Maraqlı məsələdir. IT-dən yoga-ya keçmək. Bəli, həmişə bir zarafat eləyirəm ki, kompüterləri düzəldəndə geri dönüş eləmirlər. İnsanlar seyir, ona görə onların işləməyi daha maraqlıdır. Allah, siz düşüncənin hamısını dəyişmişsiniz. Tamam. Mən proqramçıyam. Öz həyatımın. Əvvəl kompüter proqramçısıydım, indi isə həyatımın proqramçısıyam. 100% da... Amma ara sıra dartır mı sizi bu proqramçılığı və sən maraqlarsınız? Nəsə yeniliklər baş verir yoxsa yox? İnanırsınız, evimdə belə kompüter yoxdur. Əvvəl o qədər bir də yoxdur. Bir dənə bu smartfon, planşet. Yığışdırıb atmışsınız. Tam, heç texnikaya tam uzaqam. Siz bilirsiniz də, bu deyir rəhmətli Steve Jobs da bu yoga ilə kifayət qədər çox maraqlanırdı. Çox deyim, hətta o bu İndiyada da olub, o xüsusi kaliqrafik dərslər keçib ki, orada o klaviaturanın hərflərini yəni gözə uyğun olsun. Çox dərin gedir. Yəni çox vaxtda Apple məhsullarını demək olar ki, yoga-da onların müəyyən çox bir xeyli elementlər var ki, istifadə edirlər. Hətta bilirəm ki, onun bir elə zarafatı var ki, deyir ki, Bill Gates də vaxtı ilə yoga ilə məşğul olsaydı, Microsoft da Apple kimi maraqlı olardı. Kimdir bu? Steve Jobs deyir. Ne şey? O axı biraz çox belə. Çox oxuyan uşaqlara oxuyur. Bəli, botanikli. Yaxşı söhbət idi. Steve biraz kimi olub. Bu gəlin söhbəti maraqlı yerində saxlayaq. Pauza verək. Az sonra Qafar Qənizadə ilə davam edəcəyik. Mən cəmi də bir şey deyim. Nəfəs məsələlərinə gələndə. Mən bayaqda ağzım açmıram. Qənizadə. Nəfəs eləyirsən. Qənizadə düzdür, nəfəs kimi hətta yaxşı. Mənim nəfəsim biz anda vaxtı yaxşı işləməyə başladı. Mənə birdən belə SMS gəldi ki, sən ABB-nin səhmdarısan. Vay, nəfəsim getdi gəldi. Təzə başlamışsan ki. Dərin nəfəs. ABB proqramımızın baş sponsorudur. Xüsusən də kiçik bizneslər üçün, kiçik və orta bizneslər üçün sürətli və asan həllər təqdim edən ABB Biz mobil tətbiqi artıq istifadəyə verilib. Sahibkarlar üçün ən vacib xidmətlər ABB Biz vasitəsilə daha əl çatandır. Burada hesab açmaq, onlayn kredit və biznes kartlar, köçürtmələr və ödənişlər, müsahibim xidməti, mobil post və QR ödənişləri, biznes məsləhətləri hamısı realdır və daha rahat həm də əl çatandır.
be. Dostlar, həm ətraf mühiti, həm də büdcənizin qeydinə qalmaq istəyirsinizsə, onda mütləq hibrid avtomobillərini seçin. Ən doğrusu da budur. Hibrid avtomobilləri 5000 sponsoru Hyundai təqdim edir endirimli qiymətə. Hyundai Grand modeli 4000 manata, Hyundai Sonata modelini alana isə 3000 manata endirim var. Daha ətraflı məlumat 012-989-da. Şərq Bazarı sponsordur və bildiyiniz kimi burada hər şey alış-verişi sevənlər üçün düşünülüb. Bu nədir? Geniş infrastrukturun olmasıdır, rahat parkinq olmasıdır, ləziz restoranlar və ən əsası, ora nə üçün daha çox gedirik? Fərqli qızıl butiklərinə görə. Əgər kiməsə dəyərli hədiyə axtarırsınızsa, düşünürük ki, ən yaxşısı qızıl almaqdır. Bir sözlə, qızıl alış-verişi üçün ideal yer axtarışındasınızsa, Şərq bazarına baş çəkin, çünki bura ticarətin komfort zonasıdır. Mənimlə bir balaca həmkar olmaq çətin məsələdir. Qafa məmniyə görə deyim ki, mən şəxsi belə sevdiyim məhz klub, futbol klubu olsun və yaxud da ki, məhz bu musiqi, fanat, məndə belə şey yoxdur. Mən hamını sevirəm. Yəni, futbola da yaxşı oyuna görə baxıram. Ona görə biraz arada olur ki, Rəhman incir məndən. Fənar futbol egoistik bir idman düşünürəm. Ona görə necə idman düşünürsünüz? Egoistik. Görürsən və ona görə Ronaldo yenidən dünya çempionatında iştirak etmək istəyir. Biz babu cavabı tapdıq. Yəni, qafar bizə izah elədi. Əslində, ego insanın çox vaxt irəli aparır. Həm yaxşıdır, həm pis, belə deyim. Pis tərəfi nədir? Pis tərəfi bəzən başqaları unudursan. Başqaların başı ilə öz məqsədinə doğru gedirsən. Ego olanda, egolu insan olanda. Egoya çox meyilli olan, çox imkan verəndə. Belə deyək, ruhunun səsində. Egoist özünü dartıb dağ başına qoyan deyil. Da, bəli. Ancaq özünü düşünən. Bax, özünü sevən insan. Özünü özə yadılışdır. Özünə egoistik insandan fərqlənir. Egoistik insan ancaq özünü düşünür, amma özünü sevən insan həm özünü düşünür, həm ətrafdakılarını. Bəli. Bu tamam fərqli məsələlərdir. Reklamdan əvvəl mən sual verdim, daha doğrusu dinləyicilərə izah elədik ki, yəni Qafar bizə izah eləyəcək ki, yoqanın ümumiyyətlə hansı saatda məşğul olmaq daha məsləhətdir, səhər, günorta yoxsa axşam? O, baxın, deməli, yoqanın biliklərinə görə insanın bədən, insanlar 3 tipə doğru, 3 tipə bölünür. Var kapha, var pita, var vata. Yəni, belə deyim, onlar düşünürlər ki, insanın bədənini 4 elementdən ibarətdir. Yəni, od, su, torpaq və efir. Efir, belə deyil, ətrafda olan element. Beşinci elementi gözəl bir xanım axırda gəlib. Və onlar deyir ki, yəni, məsəl üçün, mənim tipim vata pitadı nə deməkdir? Yəni, mənim bədəmdə daha çox su və səhv eləməmsə, od. Bəli. Və yox, od yoxdur. Əslində, mənə, məsəl üçün, od olan yeməklər yemək daha yaxşıdır. Çünki o mənə ekstra enerji verir. Acı yeməklər və bəli, bəli. Amma elə insan var ki, onun bədənində o od çoxdur. Və o acı yeməklər yeyəndə od daha çox olur və özünü diskomfort hiss eləyir. Məsəl üçün deyir ki, ayda deyilsin, çox yedim, tam mədəmdə çox diskomfort eləyir. O deməkdir ki, onun bədənində od çoxdur. O da əlavə bir dəyəz, od qatır ona olur. O biraz sulamaq lazımdır da. 100%. Yəni, su içmək lazımdır. Əslində, düz deyə, bu razıya. Mən misal üçün acı yeməyi yiyəndə ölürəm acı yeməyi yiyəndə. Bəli. Və bundan, bunu tapdıqda, belə deyə, insan öz, o doşa deyirlər də, öz bədən tipini tapdıqda, orada bilmək olar ki, gülməli de okey. Orada tapmaq olar ki, ya yoqanı səhər məşğul olmalıdır, ya gün orta, ya axşam. Yəni, bu insandan görə fərqlənir, belə deyim. Tamam. Amma yaxşı olar ki, həm səhər, həm gün orta, həm axşam məşğul olasınız. Yemək kimi. Vaxt ayırasınız. Bəli, 15 dəqiqə əslində çox vaxt da lazım deyil. Gün, hər gün insan 15 dəqiqə özünə vaxt ayırsa, kifayətdir. Nədən başlanılır bu? Yəni, varmı məşğələrdə? Misal üçün, biz fitnessə gedəndə bilirik ki, deyir, birinci, nə bilim, qaçmaq lazımdır, bədən qızışsın, okay, sonra super. Birinci, axır, nədən ağır alətlərə girişmək lazımdır ki, mən deyirəm ki, rahat əyləşin, gözlər, dərin nəfəs alın, nəfəsi bıraxdıqda gözlərinizi yumun. Hı-hı. Və gözlərinizi yumduqda hissiyatı bədəninizə yönəldin. Ayaqlarının barmaqlarını hiss etməyə başlayın, tabanlarını, ikrazələrləriniz. Məqsəd yoqada o deməkdir ki, insanı zeynindən bədəninə qaytarmaq. Hı-hı. Yəni, bədəni zeynlə yox, bədəni bədənlə hiss etmək.
Maraqlı məsələdir. Yaxşı, mən bir ax sual verdim reklam arası. Yoga meditasiya deməkdir mi? Meditasiya yoganın bir hissəsidir. Yoga birlik, əlaqənin bərpası deməkdir. Yəni, birləşdirir. Məsəl üçün, bu günləri yoga bizi birləşdirib. Okay? Bəli. Və amma Rəhman əlimdə birləşmək istəyir. Prosesdədir. Prosesdədir. Təcrübəli baxırı bizim söhbətimizə. Okey, okey. Və meditasiya yoganın bir hissəsidir. Yoga üçlükdür də, belə deyək. Asanalar, yəni fiziki hərəkətlər fiziki bədənimizlə işləyir. Nəfəs texnikaları, pranayamalar deyilir. Onlar bizim zeyinlə, beyinlə işləyir. Və meditasiyanın özü insan ruhu ilə işləyir. Ona görə yoga ilə məşğul olduq, məşğul oluram dedikdə, deməli insan həm fiziki hərəkətlər eləyir, həm nəfəs texnikaları eləyir, həm şuuru ilə, şuuraltı ilə, yəni meditasiyalar edir. Yəni bu deməkdir. Demək, biraz səhv edir ki, mən həm yoga eləyirəm, həm meditasiya. O düzgün anlayış deyil. Düzgün deyil, çünki yoganın içində artıq meditasiya var. Elə bil deyirsiniz ki, gedək kafaya, həm çörəyi yeyək, həm biraz nahar eləyək. Hədə belə baxanda eyni şeydir. Başa düşürsən. Sözdə buna görə qınamaq olmaz, amma biraz düzgün istiqamət verməyə olar. Amma elə insan var ki, deyir ki, mən sırf meditasiyayla məşğul oluram, okey. Elə insan var. Yəni, elə insan deyir ki, mən ancaq nəfəs texnikaların əldə etmək istəyirəm, məsəl ki, öyrənmək istəyirəm, eləsi də var. Bax, mən sizə bir sual vermək istəyirəm. Yəni, müxtəlif peşələr, müxtəlif sahələr dəyişilir də, daha çox inkişaf edir, nəsə yeni bir şey görürük biz müxtəlif sahələrdə. Yoga-da hansı yenilik olurmu? Texnika ilə bağlı, vərdişlərlə bağlı və s. Yəni, sizin keçmiş iş dilində desək, update-lər var mı? Update-lər, gəlin belə danışaq ki, əslində bu yoga biliklər çox qədimdə yaranıb, bir Patanjali adlı bir mudrets belə deyə var idi, müdrik bir insan var idi, o biliklərlə paylaşmışdı və mənim düşüncəmlə o vaxtda olan biliklər və hində olan biliklər fərqlidir və yogaya yanaşma, mən onu biraz değişmişəm, belə deyək, müasirləşdirmişəm. Köhnə prinsiplərlə yoga materiyal həyatın imtinası deməkdir. Yəni ki, hər bir materiyal bir şeydən imtina, hətta ailədən, övladlardan, yoldaşdan imtina. Onlar gördünüz nə edirlər? Bir belə əski bürüyürdülər özlərinə, çıxıb gedirlər çöllüyə. Dərviş deyirlər. Bəli. Yəni o vaxt üçün bu normal idi. Hətta belə bir kitab da vardı, Ferrarisini satan. Da, bəli. Bu da hansı ki, bəli. Və indiki zamanədə biz material dünya bizim həyatımızla çox bağlıdır. Yəni gəlib deyək ki, yəni mən işləmirəm, yəni mən geyinmirəm. Biraz düz deyil. Ona görə mən belə deyək, biraz yoga biliklərini, siz demiş ki, update eləmişəm müasir həyata görə. Yəni ki, daha çox nəfəs texnikaları ki, insan streslə işləyə bilsin. Məsəl üçün, bu müasir gündə insan hər yerə tələsir və o tələsin biraz əks effektini vermək üçün bu nəfəs texnikaları olur ki, insan biraz beyin çox tez işləyir. Yəni, indi məlumat da, sürət belə deyək, daha çox olub. Yəni, insan telefonda o qədər məlumat alır ki, o sürət artıb və onu biraz yavaşlaşdırmaq lazımdır. Çünki özünüz də bilirsiniz, görürsünüz ki, 10 nəfərdən 7-sini saxlayıb sorursan ki, hara tələsirsən, deyəcək, nə, hamı tələsir, mən də tələsir. Başa düşürsün. Bu bir müasir dünyanın haradasa tempidir ki, ay şihar, mən bilgəhdə qalıram, orada gəlin müşahidə edin, çox super bir şəkil görəcəksiniz ki, insanlar tələsmir. Onlar o kənd life, kənd həyatını davam edir. Tələsmədən, yavaş-yavaş. Bilir ki, gün ərzində hər şey çatdıracaq. Və bundan doğru gəlir ki, o insan düşünər ki, mənim vaxtım yoxdur, çatdırmayacaq. 100%. O insan deyəndə ki, mənim hər şeyə kifayət qədər vaxtım var, elə də olacaq. Beyindən lazım məsələdir. Bu məsələ bir gün oyananda baxdım tıxacılara ora-bura, gördüm ki 8:45-də burada olmayam, özümə dedim ki 8:45-də olacaq. Oradayım. Və 8:45-də dayanacaqdaydım artıq. Yəni bəli, tıxacılar da var, mən tələsmirdim. İnanırdım və bilirdim ki elə də olacaq. Bundan çox şey var, asılıdır, çox.
Deməli, yoqadan danışırıqsa, mən hansı yoga təlimi ilə bağlı nəsə video görmüşəm, orada 99% hallarda xanımlardır. Bilmirəm, bizim kişilərin kompleksi mi var bu yogaya? Bilirsiniz, yoxsa biraz düzgün başa düşməmişik yoga mövzusunu? Bir maraqlı sualdır. Əslində keçmişdə qadınlar yoga ilə məşğul olub, amma təlimini verməyib. Yəni müəllim kişi olub həmişə. Həm də tarixə baxsanız görəcəksiniz, çoxları kişi olub. Və bunun enerji baxımından bu suala cavab tapmışam. Çünki belə deyək, insanın bədəni enerji olaraq iki hissəyə bölünür, belə deyək. Sağ sol, belə deyək, deyirlər kişi hissəsi, qadın hissəsi. Yəni sağ tərəfimiz həmişə enerjini verir. Sol tərəf qəbul edir. Və bu prinsipə baxsaq, onun görə qadınlar həmişə qəbul eləyir enerjini. Ona görə ötürə bilmirlər. Ona görə bir müəllim neynir, o enerjini ötürməlidir. Yes. Ona görə bu prinsiplə mən düşünürəm, səhv də ola bilər. Yəni bu mənim şəxsi bir yanaşmamdır ki, kişi xeylağı o enerjini ötürə bilir deyə insanlar da yoga nəyə gəlir ki, nəyisə alsınlar. Və onu o enerjini ötürür. Amma qadınlarla bir insanlar gəlir, o enerjini onlardan. Amma indi bizdə əksinədir də biraz. Bizdə biraz stereotip çoxdur. Bizdə hətta yoga ilə insan məşğul olmur ki, yox, yoga qadınlar üçündür. Hə, yeri gəlmişkən, bu məsələ nə yerdədir? Çünki Hollywood filmləri və s. baxanda çox vaxt biz görürdük ki, o məşhur bir filmlər də var. Yəni orada daha çox yogadan xanımlar məşğul olur. Bu ondan irəli gəlir. Çünki kişilər başı qatışıqdır da, onlar pul qazanır ki, xanımları yoga ilə məşğul olabilsin. Cütlüklər var, gəlirlər. Bəli, var. İndi artıq var, ailəvi, hətta uşaqlarla birlikdə məşğul olurlar. Həm də bu yoga məşğul olmağı ailəni eyni bir vaxtda vaxt keçirməyisi üçün çox gözəl bir praktika. Ha, olub ki, uşaqlar əsəbi, dəcəl uşaqlar gəliblər yoga məşğul olandan sonra bir olur. Məsəl üçün, bax, bizdə bizim mərkəzdə aradakı mən fəaliyyət göstərirəm, orada yay düşərgəsi var. Nədir o mərkəz adı? Nine Sense Art mərkəzidir və mən orada yoga müəllimi kimi fəaliyyət göstərirəm və yayda bizdə orada uşaqlar üçün düşərgə vardı, yay düşərgəsi. Orada uşaqlar öz artistik xüsusiyyətlərini inkişaf elətdirməyə, özü haqda prezentasiya eləməyə, özünü düzgün təqdim etməyə öyrənirdilər və mən orada bədən dili ilə işləyirdim. Yəni yoganı istifadə edib insanların bədənini hiss eləmək üçün. Və orada belə deyib, o padrostuklar belə deyək, çox buntar, kapriz uşaqlar olur. Və nəfəslə, düzgün meditasiyalar onların diqqətini özümə cəlb eləyib saxlamağa rahatlıqla. Yoga hər yerdə kömək eləyir. Bu elə bir yerdir ki, orada yoga kömək eləmir. Yəni hər bir yerdə. Heç nə. Bunun təhsili əsasən harda verilir? Mən niyə soruşam bunu? İndi at çəkməyəcəm, amma bizim bir neçə dəfə qonaqlarımız olub, xüsusən Balidə falan gəlib, bunu öyrənib gəldiklərini deyiblər. Məsələn, Hindistanda da müəyyən bir təcrübə keçən adamlarla da həm söhbət olmuşuq. Ən populyarı, mən bildiyimə görə, Hindistan olar. Şəhərin adı Rishikeş, səhv eləmək. Rishikeş deyirlər, yoga onun paytaxtı sayılır. Və orada təlimlər var. Amma mən gördüyümə görə belə artıq bir konveyer olub. Yəni insan gəlir, pulunu alırlar, zala salırlar. Quick learn, tık gəldilər, xoş getdin. Yəni yoxlamırlar ki, sən bu biliyi dərk elədin, anladın, düz mü başa düşdün, səhv mü başa düşdün. Əsas məsələ odur ki, qaydandan sonra sən artıq indi inglişdə də danışırsan. Yeah, mən Hindistanda 2 yaşda olmuşam, müəlliməm. Sözün düzü, mən 13 ildə artıq yoga dərsləri verirəm. Burada sertifikat almışam, amma bir nəfər belə soruşmayıb ki, Hindistanda olmuşsan, o dərsi keçmişsən. Ümumiyyətlə, xarici ölkə Hindistan bir yoga olaraq siz cəlb eləyibəm ki, getmək arzunuz var, nə baxsın? Var, 100% var. Bəli, əlbəttə, orada maraqlı yerlər var, xramlar var. Yəni, 100% birəm yeni biliklər də tapmaq olar. Amma
məcbur deyil. Məcbur deyil. Qafa bir sual var. Hindi kimi siz indi sosial şəbəkələrdə də kifayət qədər dəstəniz və s. populyarınız var. Olmur xarici ölkələrə dəvət etsin, gəlin burada təlim deyin və s. və ilaq. Post SNG dövlətlərinə. Yəni, gedmişsiniz? Bəli, bəli. Siz deyəsə hansı ölkə? Gürcistan. Gürcistana gedmişsiniz. Türkiyə. Bəs yaxşı bu yeri gəlmişkən yoga müəllimləri pandemiya vaxtı da yəni faktiki olaraq dayanmadılar, işlədilər. Çünki Zoom-la bu olurdu. Təlimləri vermək olur. Mümkün olur. İdi. Əlbəttə ki, offline-dakı kimi deyil, amma olmadığı yerdə onlayndır. Mən deyirəm ki, yoga olmasa belə luç online keçirəsiniz belə deyim. Maraqlı məsələdir. Yoga alanı məşğul olanların hamısının hərəsinin bir özəllikləri var. Misal üçün, hələ biz az əvvəllə çəkdiyimiz Steve Jobs və s. və laxır. Misal üçün, Steve Jobs xoşlayırdı ofisdə ayaq yalın gəzməyə, yəni ayaqqabılan falan çıxardırdı. Sizin o tələbələriniz arasında ən belə maraqlı özəlliyi olan kimdir, yəni var mı belə? Oho, ayaqların gəzsinlərdən arasında yoxdur. Amma belə deyək, qeyri-adi güclü intuisiyası olan insanlar var. Sonra necə deyirlər onu? Yuxu görür və o yuxuları sonra real həyatda baş tutur. Elə tələbələrim var. Yəni belə xüsusi bir maraqlı. Ekstra qeyri-adi istedad. Qeyri-adi istedad. Bəli, bəli. Qeyri-adi insanlar. Bəli. Var, maraqlı bizim maraqlı. Ölkədə çoxdur. Çoxdur. Bilirsiniz nə qədər istedadlı. Yəni o enerji ilə, şuur altı ilə işləyən super mütəxəssislər var. Sən nə istəyirsən, onu de dəqiq. Na, yox, sadəcə gətirin. Sadəcə maraqlı idi məsələ. Ya, yaxşı, biz tələbələriniz arasında faiz nisbətində kişi xanımlar daha çoxdur yoxsa? Hələ ki xanımlar, amma böyük müsbət bir tendensiyadır ki, artıq kişilər utanmır, maraq göstərir, gəlirlər. İndi demək olar ki, əvvəllər hardasa bir kişi olub 9 qadın olardısa, indi hardasa 4-ü kişidir, 6-sı qadındır belə deyək qrupda. Və müəyyən məsələlər var ki, insanları həmişə narahat edib. O mən dəfələrlə rast gəlmişəm, pis vərdişi, məsələn, tütün məmulatlarından imtina eləmək istəyir, bunu bacarmır, həkimə gedir, yenə bacarmır, nə bilim, oradan dərman sifariş edir, yenə bacarmır, alınmır. Müəyyən bu kimi pis vərdişlər, insan sağlamlığına ziyan verən vərdişlər var. Yoga ümumiyyətlə, həyat tərzini sağlamlaşdırmağa, bu pis vərdişlərdən uzaqlaşmağa kömək eləyə bilərmi və biz bunu bacara bilərikmi insan olaraq? Bəli, hər kəs. Yəni təcrübənizdə belə bir şey varmı? Bəli, bəli. Məsələn, adam siqareti tərgitmək istəyib, gəlib deyib ki, mən bir yer yeni bir şey yol seçirəm. Siz mənə kömək eləyin burada. O çox asan. Yəni siqareti yoga praktikası ilə atmaq, ona ən birinci nə lazımdır? Bud mən həmişə tələbələrə deyirəm ki, sizdən istək lazımdır. Kifayətdir. Və iradə olsun gəl insanda. Yoganın böyük, dərin bir sirri disiplindir. Nizam vacibdir. Disiplin, bəli. Yəni insan hər gün eyni vaxta gəlib praktikasını etməlidir ki, bu effekt olsun. Yəni o ayda bir dəfə gəlir, elə insanlar var ki, mən yoga ilə məşğul olurum. Deyir, hansı gözəl yoga studiyada bir dənə şəkil çəkdi, sonra onu başqa yerdə bir dənə çəkdi, adı da gedir ki, yoga ilə məşğul olur. O, yoga ilə məşğul olmaq deyil. Yoga ilə məşğul olmaq community ilə məşğul dəsiz. Bəli, bəli, o sadəcə trendi tutub məşğul olur. Amma doğrudan da məşğul olan insan ona nə bayram var, nə havanın pisliyi var. Yəni insan hər dəfə oyanır, durur, yoga matını görür, götürür və hətta deyirlər ki, yoganın ən çətini bilirsiniz nədir? Matı sərib üstündə durmaqdır. Ən çətini odur. Yəni sərdin üstündə durdunsa bəs eləyir. Bəli, artıq gəlib o addıma çatdın ki, matının üstündə durdun, artıq geriyə gedən deyilsən. Yoga ilə məşğul olmaq üçün hansı vasitələr lazımdır? Bir matdır. Bir də özünüz. Bir özümüzü, bir xüsusi geyim forması lazımdır mı? Rahat geyim olsun. Heç idman geyimi də lazım deyil. Rahat ki, sizin fiziki hərəkətlərinizi məhdudlaşdıran geyim olmasın. Bu qədər. Artıq biz stulda oturmuşuq. Stulda da yoga eləmək olar. Artıq yoganı... Bir də nəsə eləyə bilərik belə. Bəli, elementar... Qısa, belə...
Hüngülvari. O elementar bax baş hərəkətlər, soldan sağa dairəvi hərəkətlər, qəm dövranını düzəldəcək, bu yuxarı bel hissədə olan gərginliyi, o yatmaqdan sonra o bədən belə dart sıxılı olur gərgin. Bəli. İnsan bədən daim hərəkətdə olmalıdır. Nə qədər bu çox hərəkət danışdım mən istədim başıma. Bəli. Nə qədər çox hərəkət eləsəz, o qədər çox sağlam olacaqsınız. Yəni yoga bildiyimiz belə qeyri-adi bir şey deyil. Qeyri-adi hərəkətlərə malik olan bir şey deyil. Biz adicə bir idman hərəkəti eləyəndə də bu yoga hesab edilə bilər. Sizə çox şey deyim. Bax, səhər sualında var idi ki, yoga pilates. Pilates kimdir? Pilates soyadıdır. Əgər bilirsiniz, o nəyiniyib? Yoga hərəkətlərini götürüb, yəni yoqanın fiziki hərəkətlərini götürüb, nəfəslə və meditasiyanı saxlayıb. Ancaq fiziki hərəkətini götürüb və xüsusi bir reformer deyilir, aparata onu keçirib. Yəni pilates eyni yoqanın fiziki hərəkətləridir, yoqadan götürülüb. Fikir verin ki, elementar fiziki hərəkətləri eləməklə pilates çox xeyir verir. Yəni o daxili əzələləri gücləşdirməyə, sağlamlaşdırmağa nömrə bir super bir şeydir. Amma ora nəfəs və meditasiya da əlavə etsiniz. Artıq insan olur həyatının proqramçısı. Və mükəmməl olursa. Mükəmməl olur. Bəli. Qafar. Siz yalnız belə deyək də təlimləri şəhər kənarında verirsiniz yoxsa şəhərdə də? Şəhərdə də verirəm amma fərdi formada. Yəni, fərdi formada. Bəli. Cürbəcür korporativ verirəm. Bizim ölkədə banklar var ki, yoga ilə məşğul olurlar. Yəni onun qiymətini bilirlər və öz işçilərini hətta hardasa məcbur eləyirlər yoga ilə məşğul olmaq. Bəli. Korporativ. Bəli. Moralı məsələt. Bəli. Bizdə var idi bir müddət. 5-ci mərtəbədə bu reallaşırdı. Televiziyada bəli biz bunu edirdik. Doğrudan. Mən qoşulmamışdım təəssüflər olsun ki, amma bu davamlı olaraq bir xanım təlimçi var idi, bunu edirdi. Yəni, işçilərin hamısı da demək olar. Ondan sonra yalnız pozitiv xəbərlər gəlir. Yoxsa nə idi? Bir nümunə gətirim ki, təsəvvür edin, bank ofisidir, səhər 7-də dərs başlayır. 9-da iş başlayır, biz 7-də başlayırıq, saat yarım məşğul oluruq. 9-un yarısı çıxırıq və bir səhnəni təsəvvür edin ki, lift açılır, evdən gələn insanlar gəlir, evdən işə gələn insanlar gəlir, hamısı qaşqabaq, kim kofinə, kim tələsir, bir-birini hiss eləmir, o ona çiyin vurur və onların qarşına biz gəlirik. Yogadan çıxmışıq, hamısı gülür, zarafat eləyir, bir-birinə mərhəmətlə yanaşır, yəni biz qarşılaşırıq və onlar bizdən soruşur ki, siz hardan belə pozitiv gülərüz gəlirsiniz ki, biz heç şey yoqadan evə getməmişdik. Yoqadan və elə bax o koridorda görüşməklə insanlar, o mən də istəyirəm və hamı başladı məşğul olmağa, çünki gördü ki, o hətta 7-də gəlir belə, saat yarım məşğul olur, amma çıxır pozitiv, enerjili. Nə üçün deyir, mən isə 8-də kimi yatıram, amma o enerjini ala bilmirəm. Və Qafar, sonda bir sual vermək istəyirəm sizə. Hı-hı. Və bununla da yekunlaşdıraq. Mən inanıram ki, bəzən olsun ki, bəzi insanlar düşündü ki, bu yoga ilə məşğul olsun və s. və ilaxır. Ələ xüsusda megapolisdə həmişə stres, əsəb və s. bunlar hamısı var. Sizi tapmaq üçün hara müraciət etsinlər? O Instagram-a, indi ən populyar. Instagramda bəli, Qafar. Qafar Gənzadə. Bəli, çox sadə yazıb müraciət edə bilərsiniz. Yoga yazdıqda ən yoga Qafar. Belə deyək. Vaxt belə. Əziz dostlar, Qafar Gənzadə bizimlə bərabər idi və biz yoga haqqında danışdıq. Dərhal keçdilə, gedək bir ki, yoga hərəkətlərinə məşğul olaq.